Öldürecek bu kız beni. Yaş oldum dek düştüm oda. Hoş günlerim ciddi bada. Aman Allah yetiş dada. Öldürecek bu kız beni. Danıştıkça əsti dili. Ümidini kesti dili. Zəhərdən də pis dili. Öldürəcək bu qız məni. Heç sirrini bildirməzdi. Ağladardı, güldürməzdi. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Allah məni öldürməzdi. Öldürəcək bu qız məni. Öldürəcək bu qız məni.